Arxadan kimsə məni çağırdı, şəhid anası. Əlimi qulaqlarıma qoydum. Dedim, nəhləş şeytana. Qardaşı deyir, oturmuşduq maşında. Söhbət edirdik, birdən belə belədi. Bir bu müharibə də olmadı, gedib kişi kimi vuruşaq, şəhid olaq. Bir gün də süfrə başında oturmuşdu, balacalar divandaydı. Mən dedim, maman qurban, gəl səni də evləndirim, nə olar? Mənə bir şey olar, ölərəm, sən tək qalarsan. Durduğu yerdə belə güldü, əlini belə uzatdı divana. Dedi ki, sən məndən nəvə görməyəsən, sənin nəvələrin o iki dənədir. Yola, ba. Ba, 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 ba. İki övladım var, Orxan, Cavid. Yəni, hər ikisi generalımız Polad Haşimov şəhid olanda. Mən işdən gəldim, gördüm ki, könüllü yazıblar. Düzdür, anlayam, biraz narahat oldum, sual verdim. Dedim, niyə görə könüllü yazmışsınız? Hələ bir belə də dedim, sən vətənimi tanıyırsan, torba. Anlayam da, yəni, dedim də, yəni bu sözü. Hə, Orxan güldü, gülə-gülə dedi ki, mama, karantindir, bax evdə oturmuşsan 6 aydır, heç qapı açıb soruşan yoxdur ki, niyə oturmuşsan burada? Amma onda fəxr eləyəsən, şəhid anasıyam, hamı sənin halı xəbər alacaq, hamı sənin qapı açacaq. Orxan dünyaya göz açanda dedim, Orxanın adını mən qoyacam. Üç dənə ad saydım, Orxan, Urfan, Tufan. Yəni elə bunlar hamısı bir-birinə uyğun olan, həqiqətən də bir döyüşçü adı olan bir adlar idi. Orxanı seçdim. Orxan balacalıqdan çox sakit, dinməz uşaq idi. Böyüdükcə, məktəbə getdikcə, yəni Orxan çox belə firavan uşaq oldu. Cəld, qoçaq. Sentyabr ayının 21-də, baxmayaraq kiçik könüllü yazılsa da, birinci Orxanı çağırdılar. Bilmirəm, Orxan əskərlikdə kiçik çavuş olub, topçu olub. Bilmirəm, ona görə idi, bilmirəm, subay idi. Onu üçün deyə bilmərəm, nə yaxşı subay imiş. Yəni, mən o dərdə çəkə bilməzdim. ...29 yaşı var idi Orxan könüllü yazılanda. Uşaqlar bura gələndə mənə sual verdilər ki, ana, Orxan evdə yemək pişirirdi. Mən belə bir təhər qaldım, dedim ki, yox. Dedi ki, siz inanırsınız, Orxan bizə yemək pişirirdi. Bir də gördüm, deyir, bizi yığıb başına çağırırdı ki, yemək pişirmişəm, yemək hazırdır. Deyirəm, valla, Orxan evdə heç hazır yeməyi qızdırıb qabağına qoymurdu. Oktyabr ayının 21-də Füzuli rayonunda şəhidlik zirvəsinə ucalıb. Yəni, keçdiyi döyüş yolları olub, Cəbrayıl, Xocavənd, Zəngilan. Oktyabr ayının 24-də haradasa gün orta vaxtları idi, saat 11-12 belə olarmış. Evə zəng gəlib, qardaş götürüb telefonu vayonkomatdan. Deyiblər ki, gəlsinlər vayonkomata. Mən də işdən gəlmişəm. İş yoldaşım gildə, Dvatsatıda, Altı Bazar marşrut işləmirdi onda. Karantin vaxtı idi. Orada qalım ki, birinci gün gəlim evə də bazar gündə işə gedim, həftənin 6-cı günü idi. Oğlum zəng elədi mənə, mən durdum, otdum, ağlaya-ağlaya taksiyə, bilmirəm də WhatsApp-dan. Surahar rayonuna necə gəlmişəm, vayonkomata, onu heç bilmirəm. Yəni, heç özümdə olmamışam. Gəldim, baxdım vayonkomatın həyətində.
demək olar ki, Qaraçıxırın yarısı bayınqomadın həyətindədir. Üçü mənə deyəndə mən heç düşünmədim ki, Orxan yaralıdır. Orada mənə anlatdılar, yaralıdır, gedirlər baxmağa, dedim, yox. Son danışığımız da 19-u olub. Oktyabrın 19-u olub. 20-si qardaşının oğlunun, onun da adı şəhid adıdır. 93-cü ildə qaynım itkin düşüb. Yəni, şəkili də orada yuxardadır. Deyib, əmi, ayın 20-si mənim ad günümdür. Deyib, əmi qurban, bugün təbrik edirəm 19-u. Yəni, 20-si də zəng eləyəcəm. Amma bizə yox, qonşuda başqa dostuna deyib ki, döyüşə giririk. 19-undan döyüşə giriblər. Gec ilə. 20-si, 21-i də şəhidli zirvəsində ucalıb. Füzuli rayonda. 24-ü, bilmirəm, daim mən özümdə olmamışam. Heç nədən xəbərim yoxdur. Nə qədər amma mən Allahdılar, amma mən dedim, yox. Yəni, Orxan şəhid olub. Ona görə mən onun yuxusunu görmüşdüm. Heç kimə demədim. Mən Sədərək bazarına işə gedirdim. Axşam saat 7-yə qalırdı, 7-də işdə olmalıydım. Arxadan kimsə mənə çağırdı, şəhid anası. Əlimi qulaqlarıma qoydum, dedim, nəhləz şeytana. Arxama baxmadım, düz getdim, girdim iş yerinə, heç kimsəyə heç nə demədim. Sabah eyni günü, eyni saatda, yenə 7-də işdə olmalıyım. Yenə 7-yə qalmış keçəndə, yenə eyni yerdən gedəndə, yenə mən arxadan çağırdılar şəhid anası. Yenə kimsəyə heç nə demədim. Getdim, girdim işə. Üçüncü günü elə Orxan xəbər çıxdı. 19-cu gündə Cəmalın ad günü olan günü məni yuxu basır evdə. O bir nənəsi də gəlib ad günlə gecə qalacaq. Burada Orxan yatdığı otağıda Orxanla iki hər ikimiz ana bala yatardıq. Gecə mən gəlib Orxanın kravatına girmişəm. Öz kravatıma yox, Orxanın kravatına girmişəm. Gecə saat 4-5 iradələr olar. O anda da Orxan şəhid olar. Gecə şəhid olar. Gecə mən möhkəmlə ağlamışam. Dillə ağlamışam. Gəlin nənəsi durub o birisi otaqdan kesib, qız kesib. Gəlin kesib bu birisi otağa. Gəlin kesəndə anası deyib ki, dinmə, o yuxuda ağlayır. Hələ də deyir ki, sənin o səsin mənim qulağımdan heç vaxt getmir. Ona görə Orxan 24-ü xəbəri çıxanda mən onun yaralı olmağına inanmadım. Amma heç vaxt inanmazdım Orxan şəhid olacaq. Hər dəfə o danışanda elə danışırdı ki, mama heç nədən narahat olma, hər şey öz qaydasındadır, hər şey yaxşıdır. Daşı burada dostlarına zarafat edirdi, deyin Füzulidən neçə hektar yer götürüm sizə, qonşu olacaq. Qonşu olaq burada. 24-ü getdilər, gətirdilər. Amma mənə demədilər, gətirmişik. Mən elə bildim ki, 25-ü gətirəcəklər. Yəni, 24-ü gecə gətiriblər. Yəqin ki, vayınqomata qoyublar, bilmirəm, meçidə qoyublar. Mənə demədilər, dedilər, sabah gətirəcəklər. Necə həyatda həqiqətən Orxanla qürur duyurdum, fəxr eləyirdim. Çox fəxr eləyirdim. Çox mərd uşağıdır, çox qoçaq uşağıydı. Hər vaxt deyirdim ki, Orxan, sən bütün qoçaqlıqda, əhatə yığmaqda, yəni dost-tanış əhatəsində çox uydu. Deyirdim ki, o tərəfdən özümü oxşamsan da, aynağıydı, deyən, gülən, belə çox maraqlı bir uşağıydı. Hərdən şəkillərə baxıram, indi də 3 ilə az qalıb, amma inanın ki, yana getdikcə dərinləşirim. Yəni, heç səngimir. Əksinə getdikcə dərinləşirim. Hərdən elə düşünürəm ki, heç kim yoxdur. Elə bir Orxan imiş, bir mən imişəm. Deyirəm, ay Allah qurban olum, səni mənə bağışla.
Geride bir övladım var, iki nevam var. Allah hamının için korusun, benimkiler de içinde. Ama ne bileyim, her meyvenin özünün dadı var. Urxan bana öyle bir aldığım nefesiydi da. Səfər günü bura o başdan bu başa bir maşınlar geldi. Uşaqlar bayraq üstündə. Qoydum onu statusa. Dedim ki, Urxan, bu da sənin toy maşınlarında toy karvandı kapıya geldi. Qismət. Yəqin ki, bura qədiymiş. Dedim, sənə seçmə toy eləyəcəm. Hərdən deyirəm, yəqin ki, seçmə buymuş.